Rusiyanın Wagner özel hərbi şirkətinin sabir rəhbəri Yevgeni Prigojinin ölümündən əvvəl Ermənistanda 3000'e yaxın Wagnerçi olub. APA Ermənistanın hökumət yönümlü Baqramyan 26 Telegram kanalına istinadan xəbər verir ki, yaxın vaxtlarda onlara Rostovdan 2000'e yaxın müqabiləli əskər, əsasən isə etnik ermənilərin qoşulduğu deyilir. Telegram kanalının yazığına görə Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyanı strateji tərəfdaş kimi seçməyin səhv olması və Rusiya rəhbərliyini Qarabağ məsələsində razılaşmalara əməl etməməkdə ittiham etməsi ilə bağlı son açıqlamalarını nəzərə alaraq Kreml Ermənistanda dövlət çevrilişi ssenarisinə razılıq verib. Kremlin planına görə əsas məqsəd ölkədə mövcud olan Wagner döyüşçülərindən istifadə edərək Paşinyan və onun komandasını hakimiyyətdən uzaqlaşdırmaqdır. Həmçinin əlavə olunub ki, Rusiya prezidenti Vladimir Putin üçün son damla erməni-amerikan hərbçilərinin birgə təlimləri olub. Məlumata əsasən, hazırda Ermənistanda Wagnerçilərin sayı 12 min nəfərə çatıb və onlara sırağa gün hərəkətə keçmək əmri verilib. Rusiya əsasən xeyli agentlərinin olduğu Ermənistan ordusunun kəşfiyyat xidmətlərinin və polisinin yüksək rəhbərliyinə arxalanır, çünki orta və aşağı səviyyələrdə Rusiyaya dəstək çox zəifdir. O da qeyd edilib ki, hazırda Paşinyanı əvəz etmək üçün Rusiyanın layiqli namizədləri yoxdur. Həm də İrəvan və onun ətrafında çoxsaylı hərbi birləşmələrin mövcudluğu Paşinyanı devirmək məsələsində uğur ehtimalını xeyri dərəcədə azaldır. Bununla belə əsas diqqət Azərbaycan və Ermənistan silahlı qüvvələrinin Qarabağdakı təmas xəttində və iki ölkənin sərhədində sabitliyin pozulmasına yönəldilir. Prosesin davamı olaraq isə İrəvan şəhərinin meri vəzifəsinə Rusiya yönümlü namizədlər irəli sürüləcək.